Salam hörmətli izləyicilər, sizinlə növbəti uğurlu işimizi paylaşmaq istərdik. Pasiyentimiz Musa bəy bizə müraciət etmişdir. Diş əksiklikləri var idi. Musa bəy də dişləri çəkib, həmin an implantları yerləşdirdik. İstərdim ki, öz təəssüratlarını sizinlə paylaşsın. Salam, adım Musa, 26 yaşım var. 4 aydır dişsizəm və bununla bağlı Rauf doktora müraciət elədim. O mənim dişlərimi yerindəcə çəkdi və implantasiya ilə əvəz elədi. Ağrısız, acısız razıyam və Rauf doktoru hər kəsə tövsiyə edirəm.